Baxın, hörmətli izləyicilər, bu uşaqların yanından 15 metr soldan marşrut keçir. Masazırda tam storun arxa tərəfidir. Mərkəzi yol olduqca yaxın bir məsafədə yerləşir. 15 metrliyində avtobus keçir. Belə bir 2 mərtəbəli evdir. 75 min manatdan satılır. Alt hissəsi bütünlüklə istipoldur. Yuxarıda 3 təmir olmuş otaq var. Bu hissələrdə təmir eləyə bilərsiniz. 75 min manatdan təklif olunur. Paket kupçalı dövlət ipotekasından yararlı evdir. Belə bir xudmanı həyət yanı sahəsi var. Bu jalüz gördüyünüz hissəni obyekt də verə bilərsiniz. Kombi burada quraşdırılacaq. İndi gəlin, hörmətli izləyicilər, bu hissələri sizə göstərim. Görürsüz. Deməli, rigerlər vasitəsilə inşa olunub. Çox möhkəm bir evdir. Həqiqətən də dörd tərəfdən cüt kubiklə inşa olunub. Baxın, deməli, alt hissə bu qaydadadır. Görürsüz, atmalar 1 kubikdən bir atılıb, 38-40 santimetrdən bir. Jalüz qapıdır. Bu hissəni qaraj üstündə istifadə edə bilərsiniz. Dediyim kimi obyekt də eləyə bilərsiniz. Masazırda mərkəz yola çox yaxın bir məsafədə yerləşir. 3 otaqlı evdir. Kürsülü 3 otaqlı evlərin qiymətinə təklif olunur. Ancaq perspektivi daha yüksəkdir. Həm yerləşmə olaraq, həm də ki alt hissəni nəsə etmək olar da, belə deyim. Qalxırıq əsas mərtəbəyə. Görürsünüz, belə bir foye mövcuddur. Bütün otaqlar dəhlizdən paylanır. Bura zal hissə, kondisioner və TV xətti çəkilib. Bura sanuzel. Bütün pəncərələrinin qarşısı açıqdır. Hündür, rütubətsiz, əla bir ərazidə yerləşir. Növbəti belə bir yataq otağı və bura mətbəx sahəsi. Qiymət 75 mindir. Dövlət ipotekasına yararlı kupçalı evdir. Masazda tam storun arxa tərəfi 569 nömrəli marşrut yolunu 15 metrlik. Əlaqə saxlamağı unutmayın. Sağ olun hələlik.